Məşhur ekstrasens Nadim Alxanov izləyicilərini nəyin izarında saxlayır? Ekstrasens hansı suala cavab verən izləyicisinə nə az, nə çox 250 manat pul verəcək? Hələ bu günə kimi suala cavab verən şəxs tapılmayıb. Budur. Düz tapan adamı prosta ad çəkməyin. 1000 dənə adam var, ad çəkə bilərsiniz. Təxminən mənim demək istədiyi qədər. Mən o proqnozda 3 gündən nə ola bilər, nə tər ola bilər. İndi mən bir şeyləri çox şey dedim. Və siz də bax sizə bu pulu verməkdən ötürü mən bu qədər asanlaşdırıram. Sizcə hansı adamdır o adam? 2022-2023-cü ilə qədər o adam ya öləcək, ya ağır xəstəliyə tutulacaq, ya da tutulacaq. Ya öz ölkəsindən qaçacaq, ya həmən adam türməyə düşəcək də, nəsə. Yəni, mənə izahlı şəkildə bəzi şeylər var, izah eləməmişəm. Mənə desəz, ilk deyən adama 250 manat hədiyə köçürdəcəm kartına. Və həbələ həmən adamı ya karta yox, belə qəbul edəcəm, pulu da əldən ələ verəcəm, onu da qəbul edəcəm və həm də baxacam ona taleyinə. Bursuz, barasız. Öpürəm, cavabı gözləyirəm.